İcbari tibbi sığortanın standartlarının tətbiqi ilə xəstəxanalarda elektron qaydada qeydiyyatın aparılması üçün şəxsiyyət vəsiqəsi kifayət edəcək. Sığorta haqları 1 yanvar deyil, 1 apreldən tutulacaq. Digər məsələ isə mərhələli məsələdir, hansı ki mərhələli tədbiq. İlk rübdə şimal bölgəsi başlayacaq, ikinci rübdə qərb bölgəsi, üçüncü rübdə canıb bölgəsi və dördüncü rübdə artıq Bakı, Sumqayıt, Abşeron. Həmin rüblər ərzində vətəndaşlarımız yenə rahat şəkildə tibb müəssisələrinə müraciət edib xidmətlərini ala bilərlər. Proqram təminatı vasitəsilə vətəndaşın elektron qaydada qeydiyyatının aparılması, pasiyentin müraciət etdiyi şöbələr, ona xidmət göstərən həkimlər, təyin olunan müayinə və müalicə haqqında məlumatlar vahid sistemə daxil ediləcək. Mütəxəssislər deyirlər ki, icbari tibbi sığortanın ölkəmizdə tətbiq olunması xidmətlərin keyfiyyətinin artırılmasına, həkimlərin daha məsuliyyətli olmasına, eyni zamanda insanların səhiyyə xidmətlərinə çatımlığına xidmət göstərəcək. Güman edirəm ki, ayın 1-dən 2020-ci ildən əgər biz tibbi sığortanın bütün zümrələrə, bütün məhəllələrə, bütün insanlara şamil etsə və gələcəkdə insanlarımızın firavan yaşanması və əgər həkimə müraciət edərsə, vaxtında onların müalicəsi təmin oluna bilər. Vahid sistem sayəsində vətəndaş istənilən vaxt, istənilən xəstəxanadan özünə məxsus diaqnozları və laborator analizləri nəticələri haqqında məlumatları əldə edə biləcək. İcbari tibbi sığortanın tətbiqi ilə vətəndaşlar sığorta zərfinin baza və ya əlavə hissələrinə uyğun olaraq tibbi xidmətlərdən istifadə edəcəklər. Baza zərfinə ilkin səhiyyə, ambulator şəraitdə müayinə və müalicə, stansionar müalicə, KT, MRT və s. fizioterapi xidmətlər, laborator müayinələr, hamiləlik və doğuş, təcili vakansiyalar, uşaqların peyvənd təqvimi əsasında planlı vakansiyası, cərrahi əməliyyatlar, o cümlədən dəyəri yüksək olan həyati vacib açıq və qapalı ürək damar əməliyyatları, müxtəlif xəstəliklər üzrə ciddi dispanser müşahidə və digərlərə aiddir. Tibbi sığorta haqqında qanuna əsasən xidmətlər zərfin baza hissəsi üzrə adam başına ildə 29 manat ödənilir. Bu vəsait dövlət büdcəsi hesabına ödəniləcək. Muzlu işçilər üçün əmək haqqının 4% həcmində sığorta nəzərdə tutulur. Sığortalı tərəfindən hesablanmış əməyin ödənişi fondunun 2%, sığorta olunanın tərəfindən işçinin əmək haqqının 2%. Digər insanlar təqvim il ərzində 120 manat sığorta haqqı ödəməklə tibbi yardım ala biləcəklər. İcbari tibbi sığortanın tətbiqi zamanı əhalinin müəyyən qrupuna güzəşt tətbiq olunacaq. Söhbət işləməyən pensiyaçılar, 50-yə olanlar, uşaqlar, az təminatlı ailələr, işsizlik statusu alan şəxslərdən gedir. Bu qrup insanlar icbari tibbi sığorta ödənişindən azad olunacaq və onların sığortaya cəlbini dövlət həyata keçirəcək. Vəfa Xabalayeva, Qəhrəman Məmmədov, Xəbərlər.